Gürcüstanın ən iri avia şirkəti olan Georgian Airways avia şirkəti satışa çıxarılıb. Bu barədə şirkətin keçmiş baş direktoru Roman Bakeriyə məlumat verib. Bir müddət əvvəl Georgian Airways'in müflisləşməsi və reabilitasiyası elan olunub. Şirkətin 16.000 sərnişinə və onlarla başqa şirkətə 176 milyon lari borcu olduğu bildirilib. Tbilisi Şəhər Məhkəməsi isə Gürcüstan aviadaşıyıcısı üçün iflas reabilitasiya prosedurunun başlaması barədə qərar qəbul edib. Roman Bakeriya şirkətin 150 milyon Amerika Birləşmiş Ştatları dollarına satılacağını açıqlayıb. Qanunvericiliyə əsasən, xarici fiziki və ya hüquqi şəxsin şirkətin səhmlərinin yalnız 49%-nə sahiblənə bilər. İnvestorların şirkətə etibarının artırılması məqsədi ilə hökumət səhmlərin kiçik hissəsini ala biləcəyini açıqlayıb.